Türkiye'nin Mersin eyaleti polis idaresinin kiber cinayetlere karşı mübarizə şöbəsinin 18 eyaletdə qanunsuz yolla qumar oynayanlara karşı keçirdiyi əməliyyat nəticəsində 86 şübhəli tutulub. TRT Haberə istinadla xəbər verir ki, bu Türkiye'nin Mersin eyaleti polis idaresinin kiber cinayetlere karşı mübarizə şöbəsinin yaydığı yazılı açıklamada bildirilib. Məlumata görə bu şəbəkə 65 milyon lirəli rəqəmsal valyuta platformalarında 190 milyon lira pul kütləsini idarə etdiyi müəyyən olunub. Məlumata görə bu şəbəkə 65 milyon lirəli rəqəmsal valyuta platformalarında 190 milyon lira pul kütləsini idarə etdiyi müəyyən olunub. Ermənistandan internet saytı quran şübhəlilər 273 nəfərin adına rəqəmsal valyuta hesabı açıb. Onların Ermənistandan qanunsuz mərc, şans və qumar oyunları oynatdıqları təsbit edilib. Polis Mersin, Antalya, Aydın, Batman, Bolu, Bursa, Denizli, Gaziantep, Giresun, İstanbul, Kayseri, Kırklareli, Kocaeli, Manisa ve Zonguldak'da eyni vaxtda keçirdiği əməliyyat nəticəsində 86 nəfər tutulub. Şübhəlilərin yaşadıkları ünvanlardan mərc oyunlarının gündəlik, həftəlik ve aylıq mühasibat qeydləri, qazanc cədvəlləri, 31 ədəd cib telefonu, 8 kompüter, cinayət nəticəsində əldə edilən 23.635 lira aşkarlanaraq götürülüb. Daha 31 şahidin tutulması üçün fəaliyyət göstərilir.